Niyə çəkir? Bayaqda buxarların çıxışı qalmadı. Yox, heç kim durmadı. Niyə çəkirsən? Niyə görə? Biz sizdən də çəkir. Eləmə, elə. Məni çəkmə, niyə çəkirsən məni? Çəkmə məni. Mənim ixtiyarımdır, çəkmə, mən sən bilirəm. Belə şey olar. Çəkmə dedim. Evim var, ailəm var, çəkmə, sən bilirəm. Sonra dedim. Siz nəyə görə akt tərtib edirsiniz, bilmiyorlar? Baxın, mənim məzbarımda bayaqdan akt tərtib edirlər, bilmirəm nəyə görə tərtib edirlər. Sən özün yaxşı bilirsən nəyə görə tərtib olunur o. Sərdən pozuntulu sən yaradırsan burada. Sən dövlət dilini saymırsan. Dövlət dilini saymırsan. Dövlət dilini saymırsan. Vot, birinci elə oddur. Dövlət dilini saymırsan. Çox özür istəyirəm. Çox üzr istəyirəm. Dövlət dilini saymamaq qovun akt tərtib edilməsi üçün əsasdır. Dövlət dilini saymamaq. Kim dedi ki, akt tərtib olunur? Əlimizdəki sənəddə mən gördüm axı. Adi vərəqdir. Açın onu da göstərin. Açın göstərin. Mənim sizə hər şey haqqında məlumat vermək borcum yoxdur. Oldu, təşəkkürlər. Nə baş verir ki, sizə akt tərtib edirlər? Düzgün müşahidə aparılması üçün istəyirik ki, bayaqdan digər müşahidəsinin birlikdə bütün məntiqə boyu gəzərək müşahidə aparaq. Amma bir də nəyəsə etiraz edən kimi səsini çıxaran kimi gördüyünüz müşahidəçilər, bilmir ki, mənim kim müşahidəçilərdir, düşürlər üstümüzə. Mənim burada bayaqdan sıxışdıqları, bilmirəm, bir qorxanı, həyəcanı, əsrəmdir. Düşürlər üstümə, onu çığıra-çığıra. Aha. Deyəni ki, qoymurlar ki, mən düzgün müşahidə aparılması üçün burada mübarizə aparaq. Bəs sizə akt tərtib elədiklərini iddia edirsiniz? Elə bayaqdan, mən də gəlir ora, bütün gün akt tərtib edirlər mən haqqımda, mən düzgün müşahidə aparmaq istəyirəm deyə mən haqqımda akt tərtib edirlər. Başa düşmürəm, bu adamlar bura müşahidəyə gəlir, ancaq məni müşahidə edirlər. Buranı müşahidə edirlər, ancaq məni müşahidə edirlər bugün.